Gəlin x çoxluğundakı elementləri y çoxluğuna köçürən transformasiyanı əlavə edək. Bilirik ki, biz x-i y-in təyin oblasti adlandırırıq. Deməli, bu x çoxluğu, bu isə köçürməni edəcəyimiz çoxluqdur. Yəni, y qiymətlər çoxluğudur, t isə transformasiyadır. Əgər siz x-in hər hansı bir elementini götürüb onu transfer etsəniz, onda bunu y çoxluğunun elementləri ilə əlaqələndirə bilərsiniz. Siz bunu y çoxluğuna köçürəcəksiniz. Bu transferin və ya funksiyanın etdiyidir. Deyək ki, a t-nin alt çoxluğudur. A-nı bu şəkildə çəkək. Buradakı işarə alt çoxluğu bildirir. Yəni, t-nin alt çoxluğudur. T-a obrazı daxil edirik. Bu da a alt çoxluğunun obrazıdır. Bunu çoxluğa bərabər edirik. Gəlin buradan yazaq. Alt çoxluğun hər bir elementi transformasiyalara daxildir. Bunlar da y-in alt çoxluğudur. A-nın hər bir elementini seçirik. Bu onlardan biri idi. Sonra transformasiyanı tapırıq. Bu o nöqtədir. A-nın digər elementini götürürük. Bu A çoxluğudur. A-nın başqa elementini seçək. Transformasiyasını tapaq. Bu nöqtə olacaq. Bu şəkildə davam edirik. Transformasiyanı tapırıq. Bu nöqtə olacaq. Bunlar çoxluqların transformasiyalarıdır. Burada onu T-dən asılı A obrazı adlandırırıq. Bunun tərsi bəs necə olacaq? Y-lə, yəni qiymətlər çoxluğu ilə başlasaq, bu Y-dir. Onun alt çoxluğu bu idi. Y-in alt çoxluğunu S kimi adlandıraq. S, Y qiymətlər çoxluğunun alt çoxluğudur. İndi X-in hansı alt çoxluğunun S-ə inikas olduğunu tapmalıyıq. Bu çoxluğa baxırıq. Təyin oblastində elə çoxluq axtarırıq ki, S alt çoxluğunda inikas olunsun. Təyin oblastını götürsək, burada vektorların alt çoxluğu olmalıdır. Bu çoxluğun hər bir elementi buradakı çoxluğa inikas olunur. Bu çoxluğa bərabər olacaq. Bu x-lər S-ə inikas olunduqda qiymətləri nə olacaq? Burada vacib bir məqamı qeyd etmək istəyirəm. Burada S-dəki bütün qiymətlərin inikas olunduğunu demirəm. Məsələn, burada x-də olmayan, s-də mövcud elə bir element ola bilər ki, transformasiya olan t-dən inikas olunmayıb. Yaxşı, demək istədiyim odur ki, buradakılar s-ə inikas olunur. Bunu t-s-in tərsi kimi qeyd edirik. Lakin, bu t-dən asılı şəkildə proobrazdır. Bu s-dir. Bu t-dən asılı halda proobrazdır. Bu da məntiqlidir. Obraz burada təyin oblastinin və qiymətlər çoxluğun alt çoxluğunu göstərir. Proobrazda isə qiymətlər çoxluğunun alt çoxluğundan başlayırıq. Qiymətlər çoxluğunun təyin oblastini necə inikas etdik? Gəlin maraqlı bir sual soruşun. Bu hissə əlavədəndir. S-dən asılı halda proobrazın obrazı nədir? Bunu götürsək, bu. Bu çoxluğun obrazıdır. Düzdür. Bu isə buradakı S-in proobrazıdır. Əgər bu elementlərin hamısını götürsək, hansı vektorlar inikas olunacaq? Hamısı S-ə inikas olunacaq. Lakin bütün S-in bütün elementlərinə inikas olunmayacaq. Bu S-in alt çoxluğu olacaq. Buradakı S-in alt çoxluğu olacaq. S-ə tam şəkildə bərabər olmasa da onun alt çoxluğu olacaq. Bu işarəni götürdükdə bunu xatırlayın. S-in proobrazının obrazını almaqla alt çoxluğunu əldə edə bilərik. Obrazı gördük. Proobraz ixtisar olundu. Tərs işarəsi də burada göstərilib. Mürəkkəb mövzudur. Növbəti videoda qiymətlər çoxluğunun proobrazını və alt çoxluğunu hesablayacağım.